الله اللهم محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الحمد لله الذي واحد الأحد الفرد السماد الذي لم يلد ولم يولد ولم يكن له كفوا أحد الصلاة والسلام على سيدنا ونبينا تميل قلوبنا وشفيع سنوبنا وحبيبنا وحبيب إلى العالمين أبو القاسم محمد اللهم صل اللَّهُ أمام أمام محمد غالب <applause> محمد وعلى أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة النساء العالمين وعلى الْحَسَنِ بن الحسين وعلى الأحسين الحسين محمد بن علي وجعفر بن محمد موسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد ولحسن بن علي بن الحجة الله, الله بسم الله الرحمن الرحيم فإذا مدية للصلاة من يوم الجمعة فساروا إلى ذكر الله صدق <applause> الله والله عليه السلام عليكم أيها الحاضرون أيها المؤمنون وأيها المسلمون وأيها المسجد والجمع ورحمة الله وبركاته İslam dininə tə'lim və tərbiyə ilə halidər olub, haqqı kəlməsidir dinlərlərdən rəhlet edən müstaqil olub, ruhani müəllim, müdarris, murəbbi, həqqis ibadət edər olub, istirağət olaraq ikinci səlavət namı çıxarır. Dərəcəyə qəbuluna keçməsinə xaltə yəxusi ilə mənzur eliyətdə Allah cəllələinin dərəcəyə qəbuluna keçməsinə xaltə və həzrət Heyzaman-ı Əhmədə sallallahu əleyhi və səlləmə dair fərzici üçün əs-salamətə xaltə mübarəş olan qəlbi mutəhərrir olan təlbi bizdən xoşnoldur və razı Allah bundan ötəri ayəları sədaləşdirir. Allah O, -o səkimə və Allahın rəhmət və səlamı bütövlə. Özümlə vağam cümə möminlərinə ilahi təkvaya davət edirəm. Qonağınız bütaha bizləri ilahi təkvaya undar sabit qəbul edirəm. Və mən bir imam kimi, bir xətib kimi hər zövqdən və amməl ümummənnərə təşəkkür edirəm ki, Allahın ayəsına xidmət verildər və hər cümə öz qızıla bərada hər bir səbəh rəhətləran olan vaxtlarında səf edirlər, xidmət göstərirlər İslam dini üçün təşrif buyururlar, zəhmət çəkirlər, cüməni, cümə bilirlər və Allahın dəvətini dəvət bilirlər və bu cümə günlərində zinətə mindirən, zinətə gətirən siz əzizlərsiz ki, əgər bilirsiniz tor civr məsailə. Fiqhi kitablarda var ki, şəhində həməyə belə bir fətva verir ki, əgər 5 nəfərdən aşağı, 5 nəfərdən az adam olsa, cümə namazı qılmaq olmaz. Ona görə də nəzərdən Allah siz əzizləri də bəhəkət versin ki, Allah qalanlar arasında məşhur təşəbbüsümüzsüz və bu cümənin əsl əzininətidir. Siz əzizlərsiz ki, özünüz hamı gəlib Allah'a eşkindən gəliyik, cüməyə, ayəyə, peyğəmbərə, hədisə eşkindən birəl gəlir ki, Allah Taala bizləri inşallah bu yolda tamam özün haqqında qədərlərinə sadiq, adalet sürə. Allah razı. Və iman səlanan nəzərini bu cümə gündə bizə göstərsin. Allah səvgiləsin. Amin. İslam dininin son dövrlər son illər görüşüz İslam dini bütün dünya səhnəsindən dünya mənzilindən İslam dini gərib bir yerə çatdı ki Avropa ölkələri nəzərində halına da demək olar ki istisnaları var amma İslam dini deyəndə artıq zehinlərə nə gəlir? Artıq İslam dini gələndə zehinlərə terror gəlir. Artıq həyən İslam dini gələndə səinhərə işiq gəlirsiniz. Artıq İslam dini deyəndə kain fitnə, fəsad və bütün görürsüz ki, müsəlman ölkələrində də məhz belə fəsadlar ki, mövcuddur. Lakin bunların da halının səbəbi var. Səbəbi çoxdur. Lakin bu İslam dinini gözü götürməyənlər bu fitnə fəsadatları salırlar siyonist və ondan əlavə də müəyyən şərq külbələri çu var islam dinini istəyirlər nüfuzdan salsınlar lakin islam dini həqiqət bir dindir islam dini quraniyə dinidir islam dini əxlaq dini olduğundan bəzi insanlara və bəzi bölgələrə sərf eləmir bunu bura. Yəni bu axlaq və adət və ilm bu nöqtəyə nazərdə hər bir yerdə görürsən fitnə, fəsal, səhv. Allah qorus bizləri və bizləri istəyənləri və vilayətimizi sionizm, şəri və belə də inşallah düşürsün. Allah. lan biri başqa din və başqa peyğəmbərlərdən üstün olduğu üçün bu şəkildə görüsən peyğəmbərin karikaturlarında çəkildilər. Ondan sonra bir neçə illər mən bir məqalələrin birində oxudum. Bir neçə illər bundan qabaq Ukraynla olan bir hadisə idi ki, və onların sonra rəyin axlaqsız, axlaqsız bir yerin yerdə qapının altında yazmışlar işi. Axlaqsız deyim, görsünüz bilirsiniz hansı yerlərdir. Yazmışlar onun altında Məkkəyə xoş gəlmisiniz. Bir neçə cild. Ondan sonra dövlət səviyyəsində nəzərə, dindarvar ruhani lər də bu halisəyə məsəllət, məramət və təvətilmişdər ki bu müsəlmanlara bir təhqirdir. Onun öhdəyinəzərdə binaya gəldim. nə? Hazreti İslam firqəlinin və Əhləbeytin o uğradığı yerə istəyirlər ki məhveləsincə hər insana o şeylər sərf edilə bilər. Elə bəzi regionlara, bəzi bölgələrə, elə o əxlaqsız yerlərə götürülür ki sərf edilir. O ibn Peyğəmbərə İslamdan heç bir şey istəmir, fəqatan sal salır. Və peyğəmbərlərin başqa peyğəmbərlər və başqa dinlərdən də 3 dənə üstün cəhətləri var. Və bu bütün İslamda biləmirik ki, 7-ci ildə o xutbəni eləmişdir. Vaşin təbərikcə bir yeni bir mövzu olduğundan biz də ikinci günə əsaslanaraq peyğəmbərlərin İslam dininin başqa dinlərdən 3 dənə جهت فقر نیست در این جهت فقر ها اما قصه صورت هایی چون بجمعه انشاء الله صلی اللہ علیه و سلامه از این در چون هم زیدید قرآن کریم در سبع صورت سنی ۲۸ آیسی آنها تابع بود قرآن اما اَرَصَلْنَاكَ اِلَّا كَافَتًا لِلنَاصِ لِلنَاصِ هر آنها هر عقیدنی، هر vas. Onlar üzərlə yaxşı dilirlər. Görürsən bu son dövrdə hamı ilə Qurani Kərimik hişətindən, mövsüssindən başaşaraq əhrələnirlər. Faydalanıb. 1400-dən qabaq dilən bir ayət görsən bu gün açıqlanır. Qurur və ma'ərsənnahimidə deyir. Ey gamma, həzrət İslam Peyğaməti. Biz sənin təkcə öz dövrü üçün yox, yeganə Ərəbistanə yox dəbəslədikmiz. Necə? Həsrət-i İslam peyğəmbərləri yalnız Ərəbistanda. Indi laqüddü ki, onun Ərəbistanda. Indi birdən Türkiyədə olsaydı və ya İran'da olsaydı və ya Azərbaycan'da olsaydı və ya Suriyada olsaydı, başqa bir ölkədirsə, Dubayda olsaydı fərq eləməz. Həngi yerdə olsun İslam peyğəmbərləri, vaqıtdü ki bir yerdə olsun da deyəndə. Laqüddü. O nöqtəyə nəzərən Ərəbistanda qalmaq qərarı. Niyə? Orada öz məsələləri var ki, niyə görə o barədə isə gündə namələ axşamı vardı söhbət edəcək. Çünki ehtiyac var idi e, ora. Ona görə peyğəmbərlə demişəm də dəfələrlə peyğəmbərlə hadisə də olub. <laughs> Mən üzümdə ərad olmadı, məxəbələr məndən olmadı. Niyə əxlaqda, adəmdə, elminə, hikmətdə görsəm bunlar çox səyit olub. O nöqtəyə nəzərində Allah bura peyğəmbəri neyin nə ruhu səbəbi. Məsələn bəzi-bəzi vilayətdə peyğəmbərlə ehtiyac lazım deyil. Çünki peyğəmbərlərin elə qoyduğu qaydığanla gəlir. Dərsə də ehtiyac yoxdur. Ehtiyac həmişə nə olur? O yerə kim olma ehtiyacı var? O yerə kim məsələn? Bilirsiz də söz sözü çəkir. Baxırsınız, bu bax, sadə bir məsələdir. Məsələn, ruhani idarəsində, ruhani idarəsində. Şeyx hözrətləri nə deyir? Halısı məsciddə məsələn, axund, imam cümə yolçusu vəsəylə ruhani təqdim edir. Bu alıcı bir məsələ. Niyə çünki o əgər vəla xoq axın alim olsun. Adicə bir insan olsun. Əgər alim dərəcəsi və ya xoq indi imtahan verirlər müəyyən işləri var. Olmayan yerə bir ehtimal təyin. Adicə bir məsələ. İndi dünya miqyasında götürəndə, dinlə götürəndə o yerə peyğəmbər məbūs olur ki, o cəmaətə ehtiyac. O cəmaətə ehtiyac var ona görə Allah məbūs Buyur Kâfeten linhas. Peygamber. Nəyin kür öz qəbili. Məsələn, Quraysh. Mecca, Medinə. Nəyin kür. Buyurur bütün insanlar üçün biz səni nə etmişik peyğəmbərlərindən. Kâfeten linhas. Yəni dünyada nə qədər kəşər var, insan var, onların hamısına biz səni nə etmişik peyğəmbərlərindənmişik. Bu peyğəmbərlər bir üçün. Başqa bir ayəmizə misal surəsi 270-ci ayə buyurur: Ya ayyuha nnas, ta'ja'tumur rasul bil haqqi min rabbikum fa'aminu khayran. Gözəl ayə. Həm bütün bəşər bu ayəni əməl eləsə, ağ olsun Allahın izni ilə cəhannamə ki, dünya üstündə heç bir fikrən sağ olmursunuz. Ağ olsunumuz. Əgər bu ayəyə hərəm dinindən, əqidəsindən, məzəhibindən aslı olmuyaraq halı əməl edəsə, nə buyurur buyur ey insan. Mam, ya ayyuhannas, gözün. Ya ayyuhallazina amanu demirə. Deyilir möminlər. Ya ayyuhal ayyuhallazina atqva, atqva əhlinə. Buyurur ya ayyuhannas, düşünün siz. Dinindən, əqidəsindən aslı olmadan. Tamam. Haqq olan peyğəmbərlərə buyurur ki, Peygamberlə 25 peyğəmbər. Bu bizim haqq olan peyğəmbərlərimiz. İman gətirən peyğəmbərlər. İman gətirsə də ola, buyurur ki, fa'amnu bi xeyrəh. Əgər iman gətirsəniz, nə olar? Xeyr var. O, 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 o deyir, mən idi, bu yərum, mən idi, o mən idi, o deyir, mənə baxdı bu kifət qədər sal. Mən haqqdan, mən haqqdan, mən güclüyəm, o deyir, o mən, daha qədiyyəm, o nöqtəyə nəzərən kifət qədər sal lütfan amin. Xeyrə. Əgər bu peyğəmbərlə iman gətirsəniz, Hz. İsa'nın barəsində deyil, Hz. Musa'nın barəsində deyil, Hz. İbrahimin barəsində deyil. Deyirik bu peyğəmbər həsrət İslam peyğəmbərlərinədir. Əgər iman gətirsəniz, xeyrə. Bütün insanlar Allah bilmə səbəbidir. Xeyrindirsə, amma gətiriblər, gətirmədilərmiş. Gətirmədikləri üçün O şərt budur ki, peyğəmbər onu kafatan linnas kəlməsinin azığı gəlməyi üçün peyğəmbəri gözünü götürməli, kəytax peyğəmbəri nə işə oluq səyinə. Peyğəmbər səni sülhə dəvət eləyib, əmniyyətə dəvət eləyib, axlaqə dəvət eləyib. Nə işim var peyğəmbərin? Nə işə olub səyinə ki, sən sənin işlə var peyğəmbərin. O nöqteyi nəzərdən bilir. Bütün insanlar bir üstün cəhətə baxır ya ayetini tələmişəm sallallahu əleyhi və səllam. Allah məsalla Allah təmaha Allahətə Muhammed. Qahanı kişə məni gətirə bu ayə bəzi insanlar üçün məlobat çox addici belə bir həzrəti Muhammed sallallahu əleyhi və səllam o nə bir peyğəmbər kənd olsun. İşitmə şanda belə bir insan ola bilər dünyada. Bu ayənda deyir lin nas bütün insanlara mesaj verir Allah. Allah onların da

hər kəsə də hər kəsin qulağına da mən söz açaram. Dünya miqyasında bu gün 2017-ci ildə həzrəti İslam peyğəmbərlə 1438 il keçir. Peyğəmbərlə qəbul olunur. Hə? Mən inanmıram yer üzündə elə bir insan olsun ki, peyğəmbərlə peyğəmbər olmağını hələ eşidib. Var be? eşidib səhər səhər onu bir deyə nəzərdən buyurur bu, peyğəmbər həm İslam dini qura bilir inneddinu indallahil islam həm İslam dini də həm də İslam peyğəmbərləri üçün cihad budur ki bütün insanlara xasdır həm kitabı həqiqətdir həm sözü hüccətdir həm də kitabı hüccətdir əgər buyurduğu bu, peyğəmbərlərin yolu ilə gəlməli olsanız Allah bu bir şeyin xeyrə, xeyrədir. Doğrudur. İkinci cəhətdə qısa söhbət edeyim. İkinci cəhətdə nədir? Peyğəmbər gətirən din əbədidir. Əbədi bir dindir. Hazreti İsa (s.ə.) dininə nə qədər? Onun vaxtı, nə vaxta qədərdir? Hazreti İsa (s.ə.) Hazreti İsa peygamberi seçməkdir. Hazreti İsa nə vaxta qədər idi peyğəmbər? Hazreti İsa peyğəmbərdir. O bütün dində həqiqət idi. İbrahimin də dini, Musaun da dini, İsaunun da dini, başqa 124 min peyğəmbərlərin hamısının dini müzəffətir. Amma yeganə İslam peyğəmbərlərinin dini də namazlarıdır. Məndən də əzlər bilirsiniz. Məkanə Muhammədə sallallahu alayhi və alihi və səllallahu. Allah hədənin ricarıq bulakin resulullah. Rəhmatən-nəbiyyin. Rəhmatən-nəbiyyin. İndi bu son da öyrələ bilərsiniz. Dağda özlər peyğəmbər deyənlar yoxdur. Peyğəmbər lidası ilə insanlar çoxdur. Başqa yerlərdə, başqa məzməndə keçərlər. Hər bir Qutbul Khatem-en-Nebi. Nəbilərin peyğəmbərin xətmi. Xətî, yəni nəhrü budul tə. Bundan bir artı peyğəmbər yoxdur. Khatem-en-Nebi. O peyğəmbərlərin sonusudur. Və gətirdiyi din də nə bir əbədi dindir. Hansı əbədi din? Hansı əbədi din? Hazret-i Zaman İmam suğrə Hər də bir cavanlar özlərinə sual versin. Amma nə heçməti var ki, şey, həzrəti Zamanı İmamı qeybət içə buraxsan? Bunun içində nə bir hədəf var? İndi Allah eləy bilərdi ki, "Əli Zəmanı İmamısan?" da sual verəsin. Bizəmiş istəyir idi duayı. Amma bu vaxt bütün ham gizli qalmaqla bu təsərrüfatı. Nədür? Əbədi bir lid. Çox dinlər oyanan axırdan olan həzrət-i Zamanı Nə vaxt zuhur eləyə? Nə vaxt zuhur eləyə? Hz. İslam peyğəmbərlərinin dini zamanı imam gələnə qədər əbədi birdir. Əbədidir. Ali əleyhissalam deyir, İslam peyğəmbərləri ki məndən sonra əgər peyğəmbərlik yoxsa idi, yalnız səfvar. Allah tə arzollar olsun ki məndən sonra peyğəmbərlərin yox. Birdən əgər peyğəmbərlik olsa, sürüş yəhədi. اسم الله أهلا بك اسمي هذا الحسين السندي انظر محمد حلال عبدا إلى يوم القيامة حرام محمد حرام عبدا إلى يوم القيامة محمد السنة Taqiyata qədər əledir. O insanlar ki, şəriəti dəyişir, o insanlar ki, sünnəni dəyişir, gəlir onlar bu hədis olsun, məru məhdis. İstər ittəsənə, istər ittəşəminə bədal olanda yəsar. Muhamməd digərlərin əbədi bir dindir. Taqiyata qədər, yəni belə mənasıdır bu da. Muhamməd digərdir, o halallar ki var, qiyamədə qədər halaldır o haramlar ki var, nə yeməyən insanlar ola bilər təvəllüdə qədər? Nə oldu? Həbədi. Bu ikinci. Üçüncü deyim, ondan sonra keçək ikinci cütlüyə. Salam olsun. Allahumma salli ala Muhammad, sallallahu alayhi wa sallam. Üçüncüsi Hazreti Solomon Peygamberdir. Belə Solomon dini oğlu etdiği tə'dili heç bir din bilmir. Quran-ı Kərim mövzusu ta qiyamətə qədər sirlər açır. Sirlər və Quran-ı mücəllələri barəsində mövzə nəsihat olduqda bir də alim deyişim mən nefti tapmışam sən də mən neft. Neft. Bağdad qəsri Yellərin altında o xəzinələr ki var, onlardan biridir, Qara neft. Bu bir İslam alimi dedi ki, bunu 1400-dən qabaq peyğəmbər deyir. Deyəndə də ayəti tərsinə tərcümə edirəm. Ayət tərcümə ilə bağlı danışmışam. İndi inşallah bundan da bir daha getəcək, bir də bu sualları qoydaq. Qur'an mövzulara. 1400-dən qabaq o, yəni Raqibin yəbisi ayəti tərcümə edəcək. iddiyanə tərcümə təksmə tərcümə. Tərsine tərcümə elədik petrol deyib bu petrol sözünün ilk dəfə, yəni bu mən araşdırmışam, tapmışam, ayəni oxuyanda görürsən ki, nə oldu bu halda ancaq məsəl Qurani şərinə. O da olsun o bu hal. Nə idi? 365 dəfə gün sözü istəyir. Məsələn 355 dəfə ay sözü istəyir. 12 dəfə gömlər sözünü istifadə edir. Nəysə bunlar hal mövcüdü. 1400-dən bəri də alimlər araşdırırlar. Yox, Səhifə və Quran 1400-dən başqa sözünü deyir. İndi də araşdırma o müəyyən ixtisas alandır ki var. Araşdıranlar baxırlar, yox, Səhifə və Quran da baş 1400-dən başqa. Mən dedim necə idarə olaq, təhsil alan va universitetdə bir Şəhərdir Yordaniyanın bir alim gəlmişdi. O alimin mənbəxop Fransa idi. Bir dünya alimi ilə həmsöhbət oldum dedi ki, mən bu elmi araşdırmışam, araşdırmışam. Budur, budur, budur dedim, "Həyə, sən yanlış məlumat verirsən. 1400-dən var həzrət İslam peyğəmbərin digüsü deyil. Dici də ciddi, ciddi məbuddur, bu cür deyil, bu cür deyil, bu cür hədisi, kəlamı aiddir." Ondan sonra dey o alim, Avropa alimi, bir siqaret çəkən idi gözləri dil yurdu, peyğəmbərlər bu sözünə deyir ki, çox təəccüblə. Çox təəccüblə, demişəm bu neçə dəfələrdən. Bir peyğəmbər bu sözünə təəccüblə deyir, kül qabını digə, kül qabını istiyi hissəsinə siqaretlə söndürsün. Söndürsün. Deyir, oğlum atəşin layın stolunun üstündə gözləri dil yırmışdı. Səllallahu əleyhi və səlləm. 1400 bundan əvvəl peyğəmbər. Məəllim diləm ki, mən özüm bu etdim inşallah. Yo dedi çox oyan, oyan 1400 nə va peyğəmbər. Elmi getmir. Yəni peyğəmbər təhdid, kamil idi. Kamil idi. Hazreti İmam Cafer Sadigin hadisləri, həm Hazreti İslam peyğəmbərlərinin hadislərindən də deyir o Əli: "Nə mədətu dayiku kulli ta'i". Mədə 1400. Gəli görsən də televizoru məsələn açırsan, kanalı açırsan, elə pəncərədən gedir, arxadan aldan gedir, mövzularca bundan ibarət. Çox yemin, az yemin, təhriz sardı belə-belə. 1400 bundan da baş. Peyğəmbər dediyim 10 şeyə elə həsrət imanı cəhdə səbəb. Buyurub mələk kitabları nəyidir? Beyt-ül-Ehd. Nə? Wal-himetur rasul kulli tamam. Yeməy də, az yeməy də bu üçün potensiallı idi. Bu dərddən dərdi. İndi araşdırırlar bütün Avropa ölkələri, bütün müsəlman ölkələri. Araşdırırlar ki, səbəbi az yeyən insanın xeyli. Az, amma min dozu da var deyəndə. Ya təhlillər nəticəsində məsələn bu son dövrdə araşdırdılar, apdılar, tibb mütəxəssisləri dedilər ki, çatı olan çatı olan boşqalda yemək yemək tit mütəxəssissə. Nə üçün o çatında mikroblar var? 1400 bundan əvvəl peyğəmbər demişdi ki, çat olan tərəfdən bir yemək yeməyin, bir də buzlu stəkanlardakı su içməyin, qul tərəfindən su içməyin. Niyə? Peyğəmbər də o dövrdə ərəbün bədəni ərəblərə mikrobu başa sala bilmirdi ki, bu mikroblar. Diğər bir şey de yəni. Hədis də var. Hədisdə var ki, boşqalda, o sıxılıq boşqalda nə edir? yəmə kimi üç orada şeytan. İndi müasir deyirlər ki, nədir? Orada mikrob, nə mikroblar, ayə, nə qədər mikroblar insanın nə edir? Məsələn. Siyah. Ya tibbi, indi nə qədər tibbi hadislər ki var, hədisi aləyhissalavat. Əli nə qədər bizə təsiri baxılır? Palxanada hansı üsullarla indi tibb araşdırır deyik ki, məsələn, belə bir söz sağlamlıq tapar sözümüz. Bu cür olsa sağlamlıq. Amma 1400-dən qəbal od ki, kaabi Yəni sözüm deyib, tam bu məqamda nə kimi İslam dini var, Quran var, Quranın mövcüzəsi var, hikməti var. Bundan bu yana da hələ də o mövcüzələr açılır və həzrət İslam peyğəmbərlərinə oldu. Demək, birincisi bütün insanlar üçün gəlib həzrəti peyğəmbər bunun gözü götürməyə o şərtlər gözü götürülür. Bütün insanlar üçün. Quran Allahın kəlamı bu insanı bütün insanları peyğəmbəri bütün insan. Biri bu, ikincisi əbədi bir dindir o. Nizakətiddin bu, bu peyğəmbərdən sonra o peyğəmbər, ondan sonra o əbədi. Əbədi bir dindir, üzə çıxmalı bir dindir. Nə qədər bundan bu yana bir qeyri-adi bir, qeyri-adi bir işlər qala çıxanda heç tərcümə. Bunu 1400-dən ağlaq xəsir cənnəti deyir, təhdid edir bütün dünyalığa çağırır ki, əgər bu çəlaqla bərabər olsan, bir çəlaq varsa, buyursun gəlsin. Allah təala bizləri də inşallah İslam yoluna saldıq. Allahu akbar. Bismillahirrahmanirrahim. Əgər bu günlərdə Allah gücünü və qüvvəsini göstərsə, cümə bəhətlərinin qəbuluna şahid olandınız. Allah